Amerika Birləşmiş Ştatlarının müdafiə naziri Lloyd Austin yaxın şərqə nüvə sualtı qayığının göndərilməsi, həmçinin Abraham Lincoln təyyarə daşıyan gəmisinin yerləşdirilməsinin sürətləndirilməsi barədə göstəriş verib. Bu barədə Pentagonun mətbuat xidmətinin yaydığı bəyanatda deyilir. Bildirilir ki, Pentagon rəhbəri İsrailin müdafiə naziri Yoav Gallant ilə telefon danışığı aparıb və bölgədə gərginliyin artması fonunda Amerika Birləşmiş Ştatlarının yaxın şərqdə hərbi mövcudluğunu gücləndirdiyini açıqlayıb. Həmçinin Theodore Roosevelt təyyarə daşıyan gəminin artıq regionda olduğu qeyd olunub. Bundan əlavə Lloyd Austin və Yoav Gallant atəşkəs razılaşmasına nail olmaq səylərini müzakirə edib.